Kanalonçun WhatsApp ünvanına maraqlı məlumat daxil olub. Adının anonim saxlanılmasını istəyən şəxs qeyd edir ki, Prezidentin 13 fevralda Beyləqan rayonuna səfəri zamanı onu qarşılayan sakinlər bir qrup seçilmiş şəxslər idi. Həmin səs yazısını təqdim edirik. Qardaş, deməli mən bugün Beyləqan rayonuna gedənsə oldum və yolda eşitdim ki, İlham Əliyev bugün Beyləqan rayonuna səfər edəcək. Səfərdə təzə tikilmiş idman kompleksinin asfalt yolun və hərbi bazanın açılışı ilə əlaqədar gələcəyi deyildi. İmişli rayonun Bəhrantaba qəsəbəsindən Beyləqan rayonunun mərkəzi küçələrinə qədər bütün yolların hamısı bağlı olub. Magistral yol, sentral yol, küçə yollar, ara küçələr Beyləqan rayonunda hamısı bağlı idi. Mən bir də hər Beyləqan rayonuna çatdım və orada bütün küçələrdə çivik polis alayının əməkdaşları xidmət göstərirlər. Bütün əhalini onlar idarə edirdi. Vətəndaş bu tərəfə getmə, o tərəfə get, oraya olmaz, buradan get, oradan get. Təsəvvür edin, mən qısa bir yolu getmək üçün 2 kilometr əlavə yol qət edib həmən yerə gəldim, çatdım. Hansı ki, həmin məsafəni mən 1 dəqiqə gedə bilərdim, amma yarım saatdan çox vaxtımı aldı. Yəni, məni ora polislər buraxmadılar. Bura gələrkən mən gördüm yolun qırağında əhali narazılıq edirdi. Bəzi şəxslər var idi ki, çivik polis alayının əməkdaşlarına şikayət edirdi ki, biz İlham Əliyevlə görüşmək istəyirik, biz ona şikayətimizi bildirmək istəyirik. Bizim şikayətlərimizə, bizə heç kim baxmır rayon ərazisində. Biz onunla görüşmək istəyir və polis onu kobud bir şəkildə ərazidən kənaraşdırdı, qoladı, olmaz, icazə verilmir və yaxud da başqa əlavə sözlər deyərək onu oradan kənaraşdırdığı mən öz gözümlə gördüm. İlham Əliyev görüşdüyü şəxslər də sadəcə olaraq öncədən planlaşdırılmış şəxslər idi ki, onlarla görüşdü. Heç bir vətəndaşla görüşməyib o. Fakt mən gözümdən gördüm ki, bir şəxsi, daha doğrusu 3-4 qadın qeylağı, yəni qadın şəxsləri buraxmadılar İlham Əliyevlə görüşməyə.